ön çəkilişə getməyə hazıram. Əslində, buranı qalxmaq çox çətindir. Bilmirəm, bura hamısı Cavanşir müəllimə məxsusdur. Yoxsa necə? Təbii ki, özü aydınlıq gətirəcək. Tamaşaçılarımızla salamlaşırıq. Evdəkilərə salam verilişi bu dəfə Cavanşir Məmmədov gedirəcək. Bu dəfə əməkdar artist Cavanşir Məmmədovun evindəyik. Necəsiniz? Salam, xoş gəlmiş. Müğənni ailə üzvləri və qonaqları ilə birgə... Neçə il dailəlisiniz Cavanşir müəllimlə? 36 il. Evdəkilərə salamda. Razı müəllim bir Xaqanin qəzəlini oxuyurdu. Bilmirdim ağlayayım, bilmirdim öyrənib, bilmirdim onu müşahidə edeyim. İlk dəfə səhirləmirəmizə toylarda çalıb oxumağa Cavanşir müəllim gətirib. Maraqlı məqamlar. Oradan evi iki yerə bölə bilirsiniz. Xəzər TV-də. Nə lalə bitməsin, nə də sümbül sən olmasan. Əvdəkilərə salam. Bir yanım sığra dağlar, ətəyi meşə. Bir yanım körpə bağlar, gül bənövşə, ana yurdum. Peşəsinə olan dərin sevgisi onu heç vaxt yorulmağa qoymadı. Gərgin zəhmətinin qarşılığında isə həmişə yalnız bir nəticəyə nail olmaq istədi. Musiqimizin inkişafı, incəsənətimizin qorunması. Uzun illərdir sevdiyi sənətin keşiyini çəkir Cavanşir müəllim. Necəsiniz? Salam, xoş gəlmiş. Görünür ki, qonaq qəbul eləmək istəmirsiniz. Yox, eyvallah, uşaqla başım qarşıya. Uşaqla qarşıya. Necəsiniz, ne edirsiniz? Yaxşı olun, çox sağ olun. Təbii ki, bu axçəmin gülləri sizin üçün deyil, Xalidə xanım üçündür. Qoyuram bunu bura. Gəl, görək, Xalidə xanım, gəl. Necəsiniz, Cavanşir müəllim? Çox, xoş gəlmiş. Ailədə tək uşaq olduğundan Cavanşir Məmmədov öz övladlarından ayrı qalmaq istəməyib. Hərəsinin öz ailəsi olsa da, onları həmişə öz yanında görmək istəyib. Elə buna görə də qızına və oğluna da qonşuluqda ev alıb. Birazdan siz Cavanşir müəllimin bütün evi ilə tanış olacaqsınız. Cavanşir müəllim, mənə aydın olmadı. O bir qapı da sizin idi, yoxsa? Bəli, bizim o oğlumun evidir. Aha. Bura bizim mənzildir, o onun mənzilidir. O ayrı qalır. Mən demək, oğlum da, qızım da, özüm də, ailəmiz, hamımız biz bir yerdə yaşayırıq. Sənətini, ailəsini çox sevir Cavanşir Məmmədov. Sənətə sevgi uğurun açarıdır deyir. Ailə isə onun üçün hər şeydən öndə gəlir. Xalidə xanım gəlsəydi, hədiyəmizi verərdi. Xalidə xanım, buyur, görəm, olmasa. Salam, necəsiniz? Birinci dəfədir Xalidə xanımı görürük. Bu sizin çiçəklərdir. Dedik, axçayım, dedi ki, əli boş getməyin. Cavanşir müəllim, deyim ki, nəvəniz Xalidə xanımı daha çox bənziyir, ha, rəngi. Sonra deyəcək, yox, Cavanşir Məmmədovdur. Cavanşir Məmmədova da bənzəməlidir, amma deyim ki, qısqamayın, Xalidə xanımı bənziyir. Yəqin xasiyyəti ona oxşayır. Əsas xasiyyətidir, hə? Özü də deyir ki, Cavanşir mən bayaq qeyd elədi ki, Cavanşirin də gözəl səsi var, hə, Xalidə xanım? Bəli, bəli. Neçə il də ailəlisiniz Cavanşir müəllimlə? 36 il. İki evladınız var, iki nəvəniz var. Xalidə xanım gözəl bir əslən Laçınlıdırlar, Umanlı oğlandılar. Mən demək, dört qardaşım bir bacısı olubdurlar. Bakıda bu Otel Avropanın yanında yaşayıblar. Elə indi də orada evləri var. Mən atamı erkən itirmişəm, 13 yaşım olanda. Atam da sənət adamı olubdur. 32 il dövlət filarmoniyasında çalışıbdır. Xarici ölkələrdə çox olub. Zeynəb xanımla qastrollarda çox olubdur. İdamı xanımla, Flora xanımla, Tükəzban xanımla. Sara xanımla, Şövkət xanımla, mənim atam Şuşalıdır, anam Naxçıvanlıdır. Bəli, anam atam dünyasını dəyişəndən sonra bir üzü gəlin, bir üzü kişi kimi mənim böyüdübdür. Deyirlər ki, gəlin qaynanıya bənziyər. Və Xalidə gənc yaşlarında mənim anamın tərbiyəsini görübdür. Onun da anası erkən rəhmətə gedibdir. Çox gözəl ailələri var. Mən onun qardaşların da, atasını da, yəni böyük qiymətləndirmişəm və mənim anamın ki, qızı olmayıb deyə, o bir həm anama qızdır, həm gəlindir, həm mənə bacıdır, həm qardaşdır, həm sirdaşdır. Xalidə xanım özü o hörməti qazanıb, bir ana kimi, bir insan kimi özü öz ailəsinə qiymət verən insandır. Ona görə də mən ona heç nəyi qadağa qoymamışam. Bilirsiniz, hələ indiyə qədər mənim yadıma gəlmiş ki, mən gəlmə onun telefonuna baxım. Və yaxud da o mənim telefonuma... Elə onu sağ verəcəkdir. Və yaxud da o mənim telefonuma baxsın. Və yaxud da uşaqların... Bizdə belə şey yoxdur. Hər şey açıq aşkardır, düzgündür. Bir evladsınız, hə, siz ailədə Cavanşir müəllim. Amma maşallah, sizin iki evladınız var, iki nəvəniz var. İnşallah davamı da gələr, daha böyük ailə olarsınız. Onlar da ona görə yanımda istədim qalsınlar ki, bilirsiniz, insan...
gələndə öz ailəsini, öz əzizlərini görəndə çox xoş olur. Və adam dişi başı ağrıyanda evlatları yanında olmalı. Xaldi xanım, bu günləri qonaqları çox olacaq. Cavanşir müəllimin dostları gələcəklər bura. Özüm mən bilirəm ki, Cavanşir müəllimin evi qonaqlı qaralı olur. Dostları həmişə ətrafında olur. Çünki həmişə mən görürəm ki, dostlarınız sizin haqqınızda danışanda Cavanşir müəllim ağız dolusu danışırlar. Yeri gəlmişkən deyək ki, bu yaxınlarda Cavanşir müəllim mənalı, gərgin və zəngin keçən daha bir ili geridə qoyub. Ömrünüz uzun olsun, uğurlarınız bol olsun. Cavanşir müəllim, ümumiyyətlə evdə vaxt keçirə bilirsinizmi? Heç vaxtınız qalırmı ki, bir bax bu deyir, yumşaq divanda əyləşib bir dərdləşəsiz ailənizlə? Aytək, elə vaxt olur ki, heç, məsələn, 3 gün, 2 gün otura bilməm burada. Çünki o elə işin elə vaxtı olur ki, imkan olmur. Vaxt olmur. Ancaq elə vaxtı olur ki, görsən, Məhərrəm ayında, Oruçlu ayında, sonra ilin müəyyən aylarında ki, mən ümumiyyətlə işim olmayanda evdə çox olur. Mən dostlarımdan əvvəl ailəm deyil, sonra vaxt qalanda dostlarla otururuz. Çünki mən biraz, mənim üzümə baxan adam çox ciddi məni qəbul edir. Otur, görüm. Gətin Cavanşiri qoyaq. Gəl bura Cavanşiri. Otursun. Ancaq mən kimi zarafatçı adam, mənim kimi deyib gülən adam. Eşitmişik sizin o zarafatçı deyib gülən olduğunuzu. Cavanşir müəllim, orada gözümdə bir gözəl biri vaza sataşdı, gül qabı. Özü üzərində də Cavanşir müəllimin şəklini bu, çəkilər. Demək, mən sizə bunu deyim də, bunu mənə ad günümdə hədiyə ediblər, bu Moskvada sertifikatı da var. Ay, Moskvada, özü də içərisində saxlayır, hamıya göstərsin deyə. Kurslar zavodunda... Həmişə belə onun içərisində olur Cavanşir. Hə, həmişə onun içərisində. Kimsə soruşdu, çıxardır ki, bunun sertifikatı da var. Yəni onun pasportudur da, onu Moskvada Kurslar zavodunda sifariş veriblər. Çoxdan bir 15 ildir mənə hədiyə ediblər onu. Maraqlıdır. Orada da gözəl bir portretiniz var Cavanşir müəllim. Orada necə gözəl əks olunub rəsminiz. Onu da... Xalçadandır. Bəli, bəli. Onu da mənə hədiyə ediblər. 50 yaşım olanda. Cavanşir müəllim, bizim biz hədiyəmiz var, sponsorumuzun hədiyəsidir. Elə ilk öncədən sizə bunu təqdim eləyim. Çox sağ ol. Bu bizim sponsorumuz Simpatiyanın hədiyəsidir sizə. Çox sağ ol. Yəni, bilmirəm, bəyənərsiniz, bəyənməzsiniz. Sağ olsun sponsorumuz Simpatiya ki, bizi əliboş qoymur. Hər gün səni düşünür, hər an səni ararım. Seni sevməkdən deyil, kaybetməkdən qorxur. Cavanşir müəllim, bu da qonaq otağıdır, yoxsa necə? Yox, bura foyedir. Bura biz də otururuz burada hamımız. Axşam yığışırıq burada. Burada söhbətləşib, dərdləşirsiniz. Söhbətləşirik, deyirik, gülürük. Aha. Hə, Allah dərd qismət eləməsin. Yəni, yaxşı mənada. Hə, elə vaxt olur, dərdləşirik, bəli. Aha. Olur. Burada da gözümə bir şey dəydi. Eyni sizin portretinizdən Cavanşirin də var, hə? Bəli, onu da mən onun ad günündə babası elətdirir, mən elətdirmiş. Müğənni evini də öz zövqünə görə bəziyib. İllərdir yığdığı arxivini isə xüsusi olaraq qoruyur. Cavanşir müəllim, nə gözəl saatınız var, not işarəsi. Hə, o muzikani klüçdür, hə. O olmalıdır da mütləq. Bunlar Swarovski-dir, yoxsa? Swarovski-dir. Çox qəşək. Yəni, doğrudan aksesuarlar da belə evinizə uyğundur. Burada sizin, səhv eləmirəmsə, köhnə kasetlərinizdir. Bəli. Burada nələri belə saxlamışsınız, deyir, arxivləşdirmişsiniz. Onlar bax, Emin Gəbaq. Onlar, yəni, bu neçə ildə burada... Xaricdə olduğum konsertlərin... BTKM kasetlərdir. Bəli, bəli, kasetlərdir, sonra disklərdir. Bu bir toplum kimi yığılıb burada. Deməli, Cavanşir Məmmədovun indi nə qədər arxivi varsa, hamısı buradadır. Bəli, bəli, bu belə olmalıdır da, axtarmaq olmasın deyə hamısı bir yerə gəlir. Seni sevməkdən deyil, kaybetməkdən. Evin girəcəyi. Bilirsiniz, bunu, bu evin 3 yerdən girəcəyi var. Aha. Bir həyət tərəfdən də, iki tərəf, iki, bax, bax, bu da həyətdə açılır. Aha. Bu da. Demək, 3 ev olduğu üçün 3 yerdən də girəcəyi Cavanşir müəllim saxlayır. Foyədə, foyədə, baxın, bax, burada yuxarıdan evin bölünməsi üçün də, Xalidə, evin bölünməsi üçün, bax, burada, məsələn, elə şeylər düzətdirmişik ki, Aha, demək, oradan evi iki yerə bölə bilirsiniz, lazım gələndə. Bəli, bəli.
ürəyimi sənə qurban gətir. İcrağında mən yanıram, mənə dərman gətir. Bax, bu da mənim əsgər olan vaxtımın şəkilidir. Sonra Ulu Öndərin vaxtında olan dövlət tədbirləridir. Sonra bu mənim ailə qurduğum gündür. Röya Gernata var. Elə mən fikir verdim, o Double Trio qrupu. Bəli, Double Trio 3 il mənimlə işləyiblər onlar. Toylara? Toylarda, bəli. Sonra bu mənim rəhmətli atamdır. Əməkdar artist olub, 30 il filarmoniyada çalışıb. Demək, öz qavalıdır, eləmi o qaval? Bəli, atamın qavalıdır, yadigar saxlamışam. Singiz Sadıqovla xarici ölkələrin birində konsertləri. Sonra bax, bu mənim. Özür mən səhv eləmirəm, siz ananıza daha çox bənziyirsiniz. Anam biraz İtalyan qızlarına oxşayır, görürsünüz. Düz. Hə. Yox, bu şəkildə mən anama, yox, atama bənziyirəm çox. Amma indi yaşa Amma Cavanşirəm olduqca... çox fərqlisiniz, amma cavanlıqda həddindən artıq. Yəni bu şəkili Cavanşir müəllimi tanımayan birinə göstərsələr, heç vaxt deyə bilməz ki, Cavanşir Məmmədova məxsusdur o. Bəli. Orada sizsiz, o da Qarmon. Qarmon ifa etdiyim vaxtlardır. Mən o vaxtlarda oxuyurdum. Mən Razı müəllimi, Zarub müəllimi, sonra digər müğənniləri, Qulu Əsgərov, Süleyman Abdullayevi, Niyamətdin Musayevi, Demək, bu da sizin fəxri diplomlarınızdan biridir. Bilirsiniz nə qədər şəkillər var? İki çamadan şəkil var. Amma Cavanşir müəllim, mən səhv eləmirəmsə, çünki bir dəfə söhbət eləyəndə Cavanşir müəllim özü etiraf eləmişdi. Bir çox indi bizim populyar ulduzlarımız var ki, Cavanşir müəllimdən əvvəllər toylarda, el şənliklərində bir yerdə iştirak eləyiblər. Aygün Kazımova buna misaldır, sonra bir neçə nəfər siz özünüzü sadalayın. Mən 83-cü ildə Avropada olanda qastrolda Aygün Kazımova burada demək, payız, qırmızı, qızıl payız festivalına çıxış edirdi. Yəni, sonra biz toylarda da olmuşuq, konsertlərdə də olmuşuq. Tək Aygün xanımla yox, Brilliant xanımla da, digər xanım müğənnilərlə də. Mən ilk dəfə dueti İlham xanımla oxumuşam 80-ci ildə. İlham Əquliyev xanım, Allah rəhmət eləsin, gözəl sənətkarımız idi. Sonra Flora xanımla duetləriniz olubdur. Flora xanım da Cavanşir müəllimin dost doğmaca, bibiniz qızıdır. Bibim qızıdır. Bibiniz qızıdır. Bibiniz qızıdır. Qızıdır. Sonra bir dəfə də Elmir Rəhimova ilə oxumuşuq. Demək siz duetləriniz belə çıxır ki, çoxdur. Tək Firuzə İbadova ilə deyil. Ən son dayanacaq Firuzə İbadova olur. Firuzə xanımla 20 ildir biz duet oxuyuruq. Şənliklərdə, yəni efirlərdə biz həmçə sizi bir yerdə görürük. Bilirsiniz nəyə görə? Mən 25 il bundan əvvəl Cavanşir Estrada qrupu yaratmışam, kollektiv. Və həmişə mənim toylarım çox olubdur. Ona görə mən proqramı elə qurmuşdum ki, gündə bir oxuyanla oxuya bilməzdim. Çünki proqram çox maraqlıydı deyə. Ona görə bir oxuyan olmalı ki, proqramı başdan ayağa bilsin. Amma Cavanşir müəllim, orada diqqətimi bir şey də çəkdi. Mən girəcəkdən gördüm ki, Azərbaycanın bayrağını Cavanşir müəllim evinin ən hörmətli yerindən birinə qoyubdu. Yəni, çox bu nadir hallarda rast gəldiyimiz bir haldır. Olur, bəzən efir xatirinə, müəyyən bir məqamlara görə bunu eləyirlər. Amma Cavanşir müəllim qeyd elədi ki, 20 ildir ki, artıq bu bayraq... 20 ildir mən bu evə köçmüşəm. 20 ildir də köçən gündən bu bayraq buradadır. Aha. Bu piyayın azad sonradan alınıbdır, amma bayraq burada idi. Fotostend də sonradan əmələ gəlibdir. Amma bayraq burada olur. Hamı Cavanşir Məmmədovun avtomobil sevgisindən də xəbərdardır. Hətta müsahibələrinin birində neçə avtomobiliniz var sualına cavab olaraq deyib ki, maşınlarımın sayını deməyə çəkinirəm. 40 ildir sənətə xidmət eləyirəm. Nəyə görə avtomobillərim olmasın? İnsan bir ömür yaşayır. Sənətin buna icazə verirsə, hər şey ala bilərsən. Yalandan deyirlər ki, Cavanşirin obyektləri var. Mənim heç bir biznesim yoxdur. Tək gəlirim isə səsimdir. Mən bilirəm ki, həddindən artıq maşın həvəskarısınız. Mənim obyektim boğazımdır. Həddindən artıq maşın həvəskarısınız. İndi baxın. İndi necə? Bax, o işlə məşğul olursunuz, yoxsa yox? Yox, mən sizə bir şey söyləyim ki, maşın həvəskarı olmaq da olur. Amma sənətin olmalıdır ki, sonra başqa şeylərin həvəskarı olasın. Burada Cavanşir müəllimin oğlunun evi olduğu üçün yəqin gəlinin cəhizidir, hə Cavanşir müəllim? Bəli. Mən bilirsiniz, mən Cangir Cangirov görmüşəm, mən Niyazi görmüşəm, mən Kərim Kərimov görmüşəm, mən Rafiq Baba evlə mənim 6 dənə səs yazmam var. Yəni, mən sənətdə yetişmiş, müxtələşmiş bir adamam və sənəti bilən adamam. Mən yetdi müğalmamızın yetisini də gözəl bilirəm.
estrada musiqimizi gözəl bilirəm. Akif İslamzadənlə işləmişəm, Hüseyin Ağa Hadiyevlə işləmişəm. Yəni sənəti sevən adamam mən. Sevmişəm və sevdiyim qədər də pul qazanmışam. Kənardan həmişə elə bilirlər ki, Cavanşir müəllim özündən razı, yəni biraz başqa təəssürat bağışlayırsınız insanlara. İndi mən Niva sürürəm. O günü bir nəfər mən işıqforda, svitoforda dedim, Niva niyə sürürsən? Dedim, niyə atababamız əvvəldən bəyəm Mercedes sürmüşdü, Niva bəyəm pis maşındı. Nivanı hər adam sürə bilirdi o dövrlərdə. Niva nə olur ki, bəyəm Niva? Ay Cavanşir müəllim, siz də insanları qınamayın da, həmişə sizi bahalı-bahalı maşınlarla görürlər. Mənim şeydə, padvalda, zirzəmidə velosipedim var. Mən maşınları yığışdırsalar bir həftə yaxşı olar. Velosipedlə qəşək sürərəm, keyf edirəm, gəzərəm. Yəni, insan nə qədər sadə olsa, bir o qədər gözəl olur. Cavanşir müəllim, mənə bir şey də maraqlıdır. Siz o antikvar maşınları harada saxlayırsınız? Antikvar maşınları deyəndə, antikvar maşınları çoxdur, bir dənədir. Niyə Cavanşir müəllim? Mən eşidirdim ki, elə hər dəfə Cavanşir Məmmədov yeni bir maşını aldı, antiklar, yəni qədimi bir şeylərə çox üstünlük versin. Yox, əşi, valla deyirlər də, Aytəkin xanım, elə şey çox olmayıbdır. Bu dünyada sən ailən üçün, nəvən üçün, nəticən üçün nəsə bir şey eləməlisən ki, gələcəkdə o da çox əziyyət çəkməsin. Yəni, baxın, bu ev eşi mən özümlə aparan deyiləm ki, nəvəm yaşayacaq, ailəmiz yaşayacaq, qızım var, oğlum var. İndi çalışmışam ki, nə isə bir şey eləyim ki, mənə onlar həm rəhmət oxusunlar, həm də ki, məni hər dəqiqə ansınlar. Bu isə müğənninin saatlarda yanından ayırmadığı və adını daşıdığı nəvəsi Cavanşirdir. Biz Cavanşir Məmmədovun otağındayıq. Bura ancaq Cavanşirə məxsusdur. Hə, Cavanşir? Sən bizə mahnı oxuyacaqsan? Cavanşirin gitarası var, rayalı var. Sonra nə var Cavanşir burada? Hə? Ay, bu da Cavanşirin balaca şəkillərindən ibarət bir balışıdır. Bu sənindir Cavanşir? Hə? Kimindir bu? Hə? Bəh, bəh, bəh. Balaca Cavanşirin də balaca qarmonular. Azərbaycan, oxu. Azərbaycan. Doğma Azərbaycanım. Düzdür, Cavanşir mənim deyir ki, mənim mətbəxtlə heç aram yoxdur, amma istəyirəm öz dilindən də eşidək. Xalidə xanım deyirdi ki, Cavanşir müəllim hələ bilmir ki, bir istəkən çaya neçə qaşıq pesox tökmək lazımdır. Hə, neçə qaşıq şəkər əlavə etmək lazım, mən onu bilmirəm, düz deyir. Bilirsiniz, əvvəla evdə qızım var, uşaqların anasıdır, anamdır, gəlinimizdir, nəvəmdir. Bunlar olur, mən niyə bu qədər nəsə eləməliyəm ki? Bəs bunların da işləri odur da. Hə, düzdür, xaylaqım. Yəni, demək, siz elə bir şərait yaratmışsınız ki, Cavanşir müəllim heç mətbəxə belə girməyib, hə? Bayaqlar, mən hətta Xalidə xanımı dedim ki, Xalidə xanım, siz həmişə belə makyajsız olursunuz. Deyir ki, Aytəkin, mən heç vaxt makyaj eləmirəm, yəni əlavə heç nədən istifadə eləmirəm. Mən istəyirəm ki, belə təbii, necə var, təbii qalım. Amma doğrudan çox gözəlsiniz. İllərdir bu sənətdə olan, onun həm acısını, həm şirinini dadan sənətkarın tövsiyələrini eşitmək, yəqin ki, gənclər üçün maraqlı olacaq. Həmişə çalışmışam ki, İncisənin sahəsində çalışan insanların həmişə adına yaxşı sözlər deyilsin. Yəni, bizim sahə belədir ki, qabarıq sahədir. Bizim sahədə tanınmış insanlar, öndə olan insanlar o qədər adlarına sözlər çıxır, o qədər söz söhbətlər çıxır. Görsən ki, müəyyən qədəri düz çıxır, müəyyən qədəri də şişirilmiş formada olur. Ancaq insanlar bilməlidirlər ki, biz də adi sıradan olan insanlarıq, istedad insana baş gicəllənməsi gətirməməlidir, istedad insana baş ucalığı gətirməlidir. Amma Cavanşir müəllim, bir şey deyim ki, xanımızdan fərqli olaraq Cavanşir Məmmədov ümumiyyətlə digər sənət insanlarından da fərqi nədir?
özünə fikir verməyi, özünə geyiminə, nə bilim, ümumiyyətlə çox fikir verirsiniz özünüzə. Hətta qolunuza saldığınız saat belə özünüzə məxsusdur. Üzüyünüzü niyə gizlədirsiniz, Cavanşir müəllim? Keçən dəfə də gizlətmiş daha Xalidə xanım. Mən çalışmışam ki, brilliantdan deyil, brilliantdan ona görə. Heç bir şeylə insanları qıcıqlandırmıyor. Bu gənc ifaçıların nəyini bəyənmirsiniz, nə məsləhətlər verərdiniz? Mən, valla, deyə bilmərəm ki, onlara mən müəllim kimi nəsə deyim. Yox, yəni bir böyük kimi, nə tövsiyə edərdiniz? Mən tövsiyə edirəm ki, televiziya verilişlərində sərgə səhmanla otursunlar. Aha. Oturmaqlarına fikir versinlər. İstəyir qızlar, istəyir oğlanlar. Və veriliş apararkən ola yerli-yersiz gülürlər. Bir də görürsən ki, oğlan müğənnisi şaqqanaq çəkib gülür. Heç gülməli bir şey yoxdur. Və yaxud da qız müğənnisi elə mikrofona elə şaqqanaq çəkib gülür ki, biz yoldaşımla baxırıq bir-birimizin üzünü ki, burada nə oldu ki, belə şaqqanaq çəkib, yalandan gülür. Arxivimi gördünüz. Orada, əməllərinlə, sənətinlə öndə orada, olmaq lazım. Aytəkin xanım, orada İtaliya, İspanya, Qreçiya, Fransa, Türkiyə, Malta, Alcir, Misir, Tunis, Yəmən, Belgiya, Qollandiya, Angliya, Amerika, Dubai, SNG ölkələri, hamısının diskləri var orada, konsertlərim var orada. Böyük-böyük sənətkarlarla mən onların heç birini efirlərdə çoxsunu verməmişəm. Ancaq bir dənə iş var ki, mənim arxivimdə... Sənətinizə aid arxiviniz var. Hər şey var. Sabahki gündə mənim nə nəvəm, nə evlatlarım baş aşağı olmayacaqlar. Mən sənətimin öhdəsindən yaxşı gəlmişəm və sənətimi qoruyub saxlayıram. Bundan sonra da nə qədər canımda can varlısa Azərbaycan mədəniyyətinə, Azərbaycan dövlətinə, Azərbaycan xalqına xidmət edəcəm. Canım qızı axır, məni sən and elə bilsən, yansın dilim ağzımda desəm nazını hazır. Nazik mənə deysin, yedi canım mənə hazır. Nazik mənə deysin, yedi canım mənə hazır. Ədəkilərə salam. Dəbli xəz geyimləri, eksklusiv modellər, biri-birindən gözəl dəri gödəkçələr, zövqli xanımlar üçün ayaqqabı çeşidləri, zəriflik, elegant, gözəllik harmoniyası, bunlar hamısı simpatiya mağazasındadır. Simpatiya mağazasında bəylərimiz üçün də çox böyük seçim var. Belə ki, burada son dəbə uyğun hər zövqdə dəri gödəkçələr, dəri ayaqqablar və aksesuarlar satılır. Qiymətlər isə çox münasibdir. Bir sözlə, simpatiya həm xanımlarımızın, həm də bəylərimizin zövqünü oxşayacaq. Simpatiyanız varsa, sevəcəksiniz. Telefon nömrələri 050-351-1848, 055-657-40-04. Ədəkilərə salam. Sevməz kimsə səni, benim sevdiyim kadar. Sevgilim sən olmasa, yaşamaq nəyə yarar? Artıq Cavanşir müəllimin qonaqları da gəldi. Sevimli sənətkarları öz evində qonaq eləyən müğənnini bu insanlarla sənətə hörmət birləşdirir. Xoş gəlmisiniz, gəlin. Dağlar Respublikasının xalq artisti. Xoş gəlmisiniz, gəlin. Ya Allah. Əmək, Naxçıvanın əməkdar artisti. Salam, necəsiniz Azərbaycan? Sağ ol, necə sənə etirəm? Mən bütün sənətçilərimi, sənətkarlarımı çox sevirəm, amma bunlar mənim evimin içindir. Aha! Çox gəlin. Gəlin görək qonaqlarımız nə deyəcək Cavanşir müəllim barəsində. Tez-tez gəlirsiniz Zahar müəllim, ümumiyyətlə Cavanşir müəllim gələ, yoxsa verilişə görə dəvət elədi? Yox, verilişə görə yox. Mən o xətiri çox istədiyimə aha görə və hiss edirəm ki, bu evə bir 10 rüzi gəlib gedirəm. Amma birinci dəfədir. Onda yenə deyirəm, xoş gəlmişsiniz. Amma Razi müəllim, mən belə düşünürəm ki, çox olub burada. Mən 40 ilə yaxındır ki, bu evdə çörək kəsirəm. Deyirəm axı. Razi müəllim bizim oğlumuzdur, mənim oğlumun zirvəsidir. Aha. Mən Razi müəllimin çörəyini yemişəm. Razi müəllimdən
Mən razı məlumə 10-15 il qarmon çalmışam. Elə eyni zamanda Zahar müəllimə də. Və mən onlardan sənət öyrənmişəm, böyük sənət öyrənmişəm. Amma onların hamısı ayrı-ayrıqda bir aləmdir. Onlar Azərbaycan, bayaq dedim, Azərbaycan ifaçılıq tarixinə adlarını qızıl hərflərlə heç özləri də bilməyib. Xalqın biri var, xalqın sevimli müğənnisi, yəni o yaddan çıxmır. Bir də var ki, elə belə müğənnidir. Onun da adı var, onu da tanıyırlar. Ancaq biri var, birini fonoqram oxuyan kimi tanıyırlar, bir də var ki, xalqın içərisində oxuyan kimi. Allah. Ayrı şeylərdir. Ehtiram Hüseynov gənc nəslin ən gözəl, ən belə nətədim, ürəyindən, insanın ürəyindən keçən ehtiram, bir muğam ifaçısıdır, Allah səsinə hər kəsə qüvvət versin. Mən sizə deməmişdim kimləri dəvət eləyəcəm, ancaq mən Razı müəllimlə, Zahar müəllimlə məsləhət elədim ki, siz kimi ilə otursanız rahat oturarsınız. Aha. Ki, süfrə arxasında, çünki sözünü, söhbətini tutsun. Oxumaqdan, cavanlardan söhbətində ehtiram üstə qalırıq. Ehtiram üstə. Razı müəllim ehtiramın oxumağını bəyənibsə, Zahar müəllim bəyənibsə, deməli, 5 plüsdür da. Allah can sağlığı versin. Allah mənim ömrümdən kəsib bunlara calasın. Bilirsiniz nəyə görə? Mən yenə də deyirəm, Aytəkin xan, mən əvvələ show biznes adamı deyiləm. Yəni, mən sənət adamıyam. İlk dəfə səhv eləmirəmsə, toylarda dayanmadan çalıb oxumağa camaşır mənim gətirib. Baxın, bax, Quran and olsun, Allah bilir. Toy başlayan əvvəldən axıra qədər fasiləsiz çalıb oxumağa camaşır mənim. Bir gün sizə ehtiram mənim, sizin sözün qüvvəti, rəhmətli Məhməd Varı qonşu. Mənə qayıtdı ki, bizi işə salmışsan sən. Aha. Dedim, niyə? Dedi, ala, sən oxuyan, bir gün oxuyaq, ürəyin partlayacaq, öləcəksən sən. Dedim, axı, niyə? Dedi ki, əvvələr oxuyardıq biz, bir mahnı oxuyardıq, 20 dəqiqə, 15 dəqiqə dincələrik. Sonra bir, sən dedi, motor kimi dedi, saat 7-dən ətə başlasın, 12-dən. Bilirsiniz, mən musiqi görmüşəm. Mən Zahar Rızaevin qapısında növbəni görmüşəm. Mən Razı Şişov deyirdi ki, deyinən ki, konsertiniz var, toya getməm. Nəyə görə? Mən onları görmüşəm. Ona görə mənim ixtiyarım yoxdur böyük-böyük danışma. Bax, mən evladımın adını Xaqani qoymuşam. Razı müəllim bir Xaqaninin qəzəlini oxuyurdu. Otururdum, qarmon qucağımda donurdum. Bilmirdim ağlayayım, bilmirdim öyrənib, bilmirdim onu müşahidə edeyim. Axırı elə bir şey oldu ki, ailə qurdum. Yəni, Allah Taala evlad qismət elədi. Mənə qədər ki, uşağın adını nə qoyarsan? Dedim, həmişə nə qəzərində ağlamışam. Xaqaninin adını qoyacaq. Güldü. İndi ki, görəm oxuyanlar deyir ki, mənə konsert verəm, mənim sponsorum yoxdur. Stasyonarda konsertin qoyurdu Zahar, 10 gün qoysa aşılaq gelirdi konserti. Heç mənə xaiş elədir, zaman gəlib özləri alırdılar. Amma Zahar müəllim, mən sizi görmürəm son zamanlar, yəni ki, doğrudan çox az-az görsənirsiniz. Yəni, görək Zahar müəllim özü nə deyir Cavanşir müəllim, mən istəyirəm sözü Zahar müəllimin özündən alım. Yəni, çox az-az rastlaşıram, hətta efirlərə dəvət eləyəndə də bəzi... Yaxşı görüş olsa, əlbəttə ki, istərəm olum, amma görünmə xətrinə də görünmək istəyirəm. Bir dəfə sizə qonaq gələrik onda inşallah. İnşallah. Gərək yaxşı danışasan, yaxşı veriliş ola, o verilişdə, məsələn, mən Cavanşir mənim bir 40 illik dostumdur, o deyəndə ki, razı şükürüm olacaq, ehtiram olacaq. Ehtiram gəlir. Yəni, bilirsən, o deyir, su axar çuxuruna bax, gərək hər insan öz tayın tapa da, bu belə olmalıdır. Məsələn, məni başqaları ilə görünəndə bir az yaxşı alınmır, adam narahat olur. Yəni, bu mənada, yəni, efirə çıxmaq xatirinə də çıxmaq lazımdır, çıxanda da bax, görürsünüz, gəlmişik kişinin bizim dostumuza, qardaşımızın evinə, Allah başa qədər. Ehtiram maşallah, bütün günə mayəfirlərdən əski olun. Cavanşir mənim deyəndə ki, ehtiram gəlir, Zaharın kimi sövündük. Çünki niyə? Oxuyanın, gənc oxumağının, xanimlərimi çox, tamısın Allah canısın, hamısı yaxşı oxuyur. Adın çəkəndə oxuyan ki, özü söylülə, deməli görür necə oxuyandı da. Bəhbə, görürsən, belə gözəl sənətkarlardan... Allah Taala ona elə bir səs verib ki, Allah Taala ona elə bir səs verib ki, hər xanəndə o səsi vermir. Elə səslər 30-40-dən belə mələ gəlir. Ona görə bizim xalqımız belə xanimlərdən istifadə eləməlidir. Əvvəl baxışından məni heyran edədirsən. Cavanşir müəllim deyirəm, görürsünüz necə gözəl süfrə açıb, əziyyət vermiş, Cavanşir müəllim. Həmək gəlir, adi gələdə bana belə olur. Deyirəm ki, Cavanşir müəllim, belə gözəl məclisdə isə, dostlar yığışıbsa, bəlkə bir ifalaq etirəm.
Olar mı? Vallahi mən əvvəla bütün tamaşaçıları salamlayıram və Cavanşir müəllimə öz təşəkkürümü, minnətdarlığımı bildirirəm ki, belə məni dəvət eləyib, sahib seçib dəvət eləyib öz evinə və belə böyük sənətkarlarla bir sırada oturmaq doğrudan da Zahir müəllim, Razi müəllim. Cavanşir müəllim mənim üçün doğrudan da böyük fəxrdir. Yəni çox sevindirici bir gündür, çox mənim üçün şərəfli bir gündür ki, uşaqlıqdan həsrətində həmişə sevə-sevə dinlədiyim sənətkarlarla indi bir süfrə arxasında, bir verilişdə. Özü də Cavanşir müəllimin ad günü olubdur bu yaxınlarda. Martın neçəsi ad günü? 15. Martın 15-i ad günü olub Cavanşir müəllim. Elə 50... Neçə yaşı? 50. Yox, hara Zahir müəllim? Dedi ki, bu portreti 50 yaşımda mənə təqdim edir. İnsanı göründüyünə görə yaş verir. Nəsə, məmalı qaldı yaş məsələsi. 50 yaşında adam var ki, 50 yaşındadan da pis görünür. Cavanşir müəllim, doğrudan gizlədirsiniz yaşınızı? Yox, gizlətmirəm. Mən yaşımı gizlətmirəm. Mən elə adamların yanındayım ki, mənim üçün çətindir danışmaq. Yaşını demək. Yox, onlar mənim yaşımı çox gözəl bilirlər. Mən, bizim yanımızda yerdir keçmir, bu deyirəm, bəlkə gözəl bir ifalıq, bax, belə gözəl əhval ruhiyyəmiz daha da qalxsın. Özür Cavanşir müəllim dedi ki, müşahidə eləyəcək, Qarmonda. Getmə bu nazilən gözəlim bir dayan görüm ah. Getmə bu nazilən gözəlim bir dayan görüm. Eşqində mən yanan kimi bir sən də yan görüm. Dərd öldürər məni. Dərd öldürər məni. Sən gəl bir də sevgilim, xayr rəqiblərlə gülüb oynayan görüm, oynayan görüm. Ay, mana. Bitməsin nə də sümbül sən olmasan Nə lalə bitməsin nə də sümbül sən olmasan Nə şahı güldə bülbül üçün aşıyan görüm Çeşmi zəmanədən Sən afət toxunmasın dayı Cavanşir müəllim istədi ki, bir fərqlilik olsun. Dedi ki, Aytəkin, gəl qalxaq. Nə deyirsiniz, dama qalxaq. Bizi qaldırıblar yuxarı. Mansardır, maşallah. Mansardır. Çəkdiyim əziyyəti təqdim eləmək istəyirəm ki, bunların hamısını mən nə də çalıb oxumuşamsa, elə də evimi düzəltmişəm. Aha, yəni, maraqlıdır. Əslində, buradan bütün şəhəri görmək olur. Deyirlər ki, bir, nə bilim, arxitektor çağır, ya nə bilim, nə çağır. Hər halda o arxitektor, yaxşı arxitektor ola bilər, amma o
musiqini bizim qədər bilə bilməz. Cavanşir yəni, müzikal arxitekturda. Yəni yaradıcı adam bax Zaur müəllimin öz zövqünə uyğun öz oxuduğu mahnılar var. Öz Zaur müəllim bağını görsəz aləmdir. Ha, inşallah adam, görərik. Yayda gedərik. Həmişə digər mənim ağsaqqallarım, qardaşlarım. Razı müəllimi Şamaxıda o çıxır yurtdakı villasında elə inşallah bir oturacaq. Görəcəksən ki, orada bir... Ha, buyurun Zahir müəllim, ehtiramın nəyi var? Ehtiram, bizdədir ha. Her şey var. Azərbaycan bu da bir ehtiramındır. O, oxumaq ehtiramdadır. Dünyada yaxşı oxumaqdan və böyük sərbət yoxdur. Allah sizin canınızı sağ eləsin. Heç nəyi gizli saxlamadılar. Elə səs verib ki, elə oxumaq verib ki, ehtiram bir sizlədir. Ehtiramın var dövlətinin sayı hesabı yoxdur. Sağ olun. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun ki, varsınız. Yəni, doğrudan da belə bir insanlarla, belə bir bu havada görüşmək çox xoş oldu Cavanşir müəllim. Sizə təşəkkür edirəm ki, və belə sənətkarları yığdınız ətrafınıza. Bir yerə toplamaq hər adamın işidir. Doğrudan, çox sağ olun ki, topladınız. O qədər hörmət sahibi olasan, o qədər onların mən gecə gündüz nazını çəkirəm. Ronaldo olsun, görürəm, Zaur görürəm. Mən bir şey deyim ki, əlbəttə ki, adam hər yeri gedmir, adam hər kəsi də qəbul eləmir. Amma qəbul olan insanlar var da, məsələn, mənim Razı ilə şükür ona bir 40 il dostluğum var. Az-az görüşsəydi, amma biz səmimi, yenə bilə hər gün bir yerdik. Cavanşir, 40 ildir mən Cavanşir ilə münasibətim var. Vaxtilə qarmon ifaçısı olub, gözəl, musiqiçi ailəsində böyüyüb, atası gözəl musiqi bilib, göz açıb böyük sənətkarların əhatəsində olub və sonunda görürsünüz, gözəl bir mənzərə yaradır. Biz doğrudan gözəl, çox gözəl bir mənzərə yarandı bugünləri. Gözəl bir ailəsi var. Məsələn, mən bu qədər gözləmirdim, yəni həyat belə deyə, yəni, çox gözəl. Cavanşir nə qədər hörmətli, nə qədər gözəldi, nə qədər zəhmət keçirsə, amma evinə deyir, insanı evində tanıyırlar kişini. Deyirəm, sağ olsun yəni, ki, evdəkilərə salam da gəldi Zaur müəllim. Sizi tanış elədi Cavanşir müəllimin evindən, ailəsindən. Hər birinizə çox sağ olun, təşəkkür eləyirəm, var olun, həmişə səhnəmizdə olun. Mən buradan tamaşaçılarla sağollaşıram, bax belə gözəl açıq havada sağollaşıram və belə gözəl sənətkarların sırasında olmaqdan da böyük bir zövq duyuram. Sağ olun, hörmətli tamaşaçılar, növbəti evdəkilərə salamı izləmək mütləq unutmayın. Sağ olun. Bu insanların dostluqları illəri əhatə edir. Deyirlər ki, insanın sadiq bir dosta ehtiyacı digər ehtiyaclardan heç də əhəmiyyətsiz deyil. Bir insan dostlarının arxayındırsa, demək başqa məsələlərdə də işləri yolundadır. Əslində bu gördüyümüz elə örnək götürüləcək səhnədir. Bu günahlar səni bağışlayıram, səndən dönmədim. Olanlarla səni bağışlayıram, mutlu sönmədi. Boş ümidlə səni bağışlayıram, eşkim ölmədi. Daş ürəklə səni bağışlayıram. Günahlar seni bağışlayır.